sakini Nəsimi rayonunda iş adamı Ramin Əliyevin intihar etməsinin bəzi təfərrüatı məlum olub. Qeyd edək ki, Ramin Əliyev Mehbalı Zeynalabdiyev küçəsi 8 saylı binanın qarşısındakı həyətdə avtomobilin bagajından ov tüfəyini götürərək başına ateş açıb. Ramin Əliyevin cəsədi saat 16:00 radələrində tapılıb. Editor TV xəbər verir ki, rayonun prokurorluğundan verilən məlumata görə faktla bağlı Azərbaycan Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb. Hüquq mühafizə orqanlarındakı digər mənbələrdən əldə edilən məlumata görə iş adamının biləklərində təzə kəsiklər tapılıb ki, bu da Ramin Əliyevin ən az daha bir dəfə intihara cəhd etdiyini göstərir. Həmçinin məlum olub ki, Ramin Əliyevin qaynatasına məxsus böyük tikinti şirkətində yüksək vəzifə tutub. Qeyd edək ki, bu tikinti şirkəti inşaatçılar metrosunun yaxınlığında bir sıra yaşayış binaları ucaldıb. Mərhumu intihara sövq edən səbəb hələlik məlum deyil. Dindirmə zamanı Ramin Əliyevin yaxınları və dostları onun son vaxtlar qəribə davrandığını, rəftarında nəzərə çarpacaq dərəcədə narahatlıq müşahidə edildiyini söyləyiblər. Bəzi məlumatlara görə intihar onun ailəsində yaranan münaqişənin nəticəsidir. Hüquq mühafizə orqanları isə bildirib ki, bu versiya araşdırılır, lakin hələ təsdiqini tapmayıb. Gülnarə Abbas, Editor TV.